Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gündəm verilişində hər birinizi xoş gördük. Bildiyiniz kimi Azərbaycan dövlət müstəqilliyi əldə etməsindən 25 il ötür. Bu illər ərzində biz nələr qazandıq, nələr əldə elədik? Biz bir dövlət kimi dünya siyasi arenasında hansı yeri tutduq? Bax, bütün bunlarla bağlı müzakirə aparacaq. Bununla bağlı studiyamıza qonaq da dəvət etmişik. Qonağımız millət vəkili Azər Badamovdur. Azər müəllim, xoş gəlmisiniz. Xoş gördük. Azər müəllim, İlk olarak sizi de təbrik edirik müstəqillik günümüzle bağlı. Artık 25 il ötüb. Bu haqda danışarıq. Bu 25 il ərzində nələri əldə etmişik və s. Həmin dövrdə Azərbaycanda vəziyyət necə idi? Həmin tarixi şəraiti zəhmət olmasa, o haqda bir neçə kəlmə. Bugün xalqımız müstəqilliyimizin 25-ci illiyini qeyd edir. Bu əlamətlər gün münasibətilə Azərbaycan xalqını təbrik edirəm. Ola Öndər Heydər Əliyevin güzel bir ifadəsini yada salmaq istəyirəm. Müstəqilliyi saxlamaq, onu əldə etmək kimi çətindir. Azərbaycanın tarixində baş verən hadisələr, məqamlar bir daha Ulu Öndərin sözündə böyük həqiqət olduğunu özünü göstərdi. Çünki Azərbaycanın ilk müstəqilliyi 1918-ci ildə olmuşdu. Dövlət atributları hamısı təsis olunmuşdu. Himni, bayrağı, gerbi. Amma çox təəssüflər olsun ki, Xalq Demokratik Cumhuriyyəti olaraq 18-ci ildə yaranmış müstəqil dövlətimiz uzun ömürlü olmadı. Cəmi 19 ay yaşadı. Sovetlər İttifaqı həmin müstəqilliyimizi əldən aldı. 71 il ərzində Azərbaycan Sovetlər İttifaqının tərkibində oldu. Və bu illər ərzində də düzdür, bizim inkişafımız müəyyən qədər olmuşdur. Əsas inkişaf illərimiz Ulu Öndər Heydər Əliyevin hakimiyyətdə olduğu, rəhbərlikdə olduğu illər idi. 68-82-ci illər. Bu illər ərzində Azərbaycanın mədəniyyəti, elmi, sənayesi inkişaf etmişdir. Amma çox təəssüflər olsun ki, müstəqil deyildik. Öz müstəqil proqramlarımızı, fikirlərimizi həyata keçirə bilmirdik. Daima mərkəzdən asılı idi, mərkəzdən məsləşməli idi. 91-ci ildə isə Sovetlər İttifaqı dağıldı. Sovetlərin tərkibinə daxil olan 15 respublika öz müstəqilliklərini əldə etdi. Bəzi respublikalar üçün bu müstəqillik rahat oldu. Ancaq Azərbaycan üçün yenə də müəyyən çətinliklərlə üzləşməli oldu bu dövrü və çətinliklərlə qarşılaşdı. Bu da 91-ci ildə hakimiyyətdə olan insanların idarə etmə qabiliyyətinin olmaması, xalqla birlik yarada bilməməsi və regionda baş verən hadisələr dəyər verə bilməməsi ilə bağlı oldu. Yəni, bu illər ərzində Azərbaycanın torpaqları 20% işğal altına düşdü. Tarixi torpaqlarımızda yaşayan soydaşlarımız qaçqın vəziyyətinə düşdü. 1 milyona yaxın qaçqınımız oldu. İqtisadiyyatımız çöktü, böhrana düşdü. Sosial vəziyyət insanların pisləşdi. Ölkə daxilində vətəndaş müharibəsi yaranmaq təhlükəsi yarandı. Fərdi şəkildə formalaşmış hərbi birləşmələr öz başınalıq edirdi. Belə bir ağır vəziyyətdə ölkənin müstəqilliyi yenə də böyük təhlükə altına düşmüşdü. Bu ağır vəziyyətdə xalqımız, müdrik xalqımız ancaq bir xilaskarı gördü bu dövrdə. Bu da Ulu Öndər Heydər Əliyev idi. Və xalqımızın dəvəti, təkidi qəbul elədi Ulu Öndərimiz. Gəldi Azərbaycanın, müstəqil Azərbaycanın idarə etmə sistemini, sükanını öz əlinə götürdü. Bu illərdə Ulu Öndərin rəhbərliyi altında Azərbaycan inkişaf elədi və bütün o yaranmış təhlükələr hamısı arxada qaldı. Bəli, bax, elə müstəqilliyimizdən əldə etdiyimizdən qısa bir müddət sonra Azərbaycan əsri müqaviləsini imzaladı. Bu, Azərbaycanın gələcək inkişafını təmin etmiş bir müqavilə idi. Söhbət 94-cü il 20 sentyabr əsri müqaviləsindən gedir. Bundan sonra Azərbaycan beynəlxalq təşkilatlara üzv olmasıdır, beynəlxalq arenada tanınmasıdır. Bir az da bugünkü dövrə yaxınlaşaq. 25 illik bir tarix, müstəqillik bir dövlət üçün, Azərbaycan üçün sizcə əldə etdiyimiz nailiyyətlər nələrdir? Və biz onu dünya çapında hansı ki tanınırıq, tanınır, hiss olunur.
Dünənləri Cənab Prezidentin rəsmi qəbul oldu Heydərəliyev mərkəzində bugünkü bayram gününün münasibəti ilə. Və orada Azərbaycanın keçdiyi tarixi yolu Cənab Prezident 3 hissəyə böldü. Birinci hissə müstəqilliyimizin ilk əvvəlki 2 il idi. Böhranlı təhlükələrlə qarşılaşdığımız illər idi. İkinci dövr isə 93-cü, 2003-cü illər Öndərin hakimiyyətdə olduğu və ölkənin inkişaf strategiyası müəyyənləşdirdiyi illər idi. Üçüncü dövr isə 2003-cü ildən bu günə qədər olan müddətdir. İkinci dövrdə 93-cü ildə Ulu Öndər hakimiyyətə gələndə ən birinci yaratdığı xalqın xalqla dövlət arasında ittifaq, yəni xalqın dəstəyi, dəstəyi etimadı oldu. İkincisi isə ölkədə siyasi sabitliyin təmin edilməsidir. Heç bir ölkədə siyasi sabitlik təmin olunmasa, o ölkədə iqtisadiyyatdan, iqtisadi inkişafdan danışmaq olmaz. Və ona görə də Ulu Öndər birinci növbədə fərdi şəkildə yaranmış hərb birləşmələri ləğv etdi. Ordunu vahid komandanlıq altına salındı və nizami ordu yaradıldı. Və məhz bunun da təsiri oldu ki, bu işğal olunmuş, ermənilər tərəfindən işğal olunmuş bizim torpaqlar müəyyən bir qismi də o vaxtı işğaldan azad olundu Füzuli rayonunda. Yəni bu ordunun yaradılması Azərbaycanın müstəqil ölkə olaraq möhkəmlənməsi üçün vacib bir amil idi. İkincisi isə idarəetmə sistemi qurmaq lazım idi. Çünki Sovetlər dağılmışdı. O müstəqilliyimizin ilk illərində olan hakimiyyət də idarəetmə sistemi qura bilməmişdi və dövlət idarəetmə sisteminin formalaşdırılmasına vacib idi. Və Ulu Öndər öz təcrübəsini ustalıqla istifadə etdi və Azərbaycanda əsl dövlət idarəetmə sistemi yaratdı. Üçüncüsü isə müstəqilliyin ilk illərini yaşayırdıq, iqtisadi böhranlar yaşamışdıq və büdcəmizdə heç nə yox idi. Vacib idi ki, ölkənin inkişafı üçün iqtisadi əsaslar yaradaq. Bu iqtisadi əsaslar da biz neft ölkəsiyik, ilk növbədə neft üzərində qurulmalı idi. Əvvəlki hakimiyyət neft amilinə diqqət yetirmişdi və o həmin məsələni gündəmə gətirərək müqavilə imzalamaq üçün təqdim olunmuşdu. Amma nə yaxşı ki, Ulu Öndər vaxtında gəldi, həmin müqaviləni ləğv elədi və yeni bir müqavilənin imzalanması üçün hazırlıq görüldü. Çünki o müqavilə imzalansaydı, bugün Azərbaycanda istehsal olunan neftdən, qazdan Azərbaycan üçün heç bir xeyir də olmazdı. Hamısı sorulub aparacaqdılar xarici şirkətlər tərəfindən. Ulu Öndərin rəhbərliyi altında yeni bir müqavilə gündəmə gətirdi və bu müqavilə bugün də bizim tanıdığımız əsrin müqaviləsi adı aldı. Ona görə əsrin müqaviləsi oldu ki, bu müqavilənin imzalamasında beynəlxalq miqyasda böyük dövlətlərin inkişaf etmiş aparıcı şirkətləri cəlb olundu. Bu da sadə bir iş deyildi. Bu işdə bizim hal-hazır ki, prezidentimiz, o vaxtki neft şirkətinin vice prezidenti Cənab İlham Əliyevin böyük əməyi olmuşdur. Çünki ölkədə Ulu Öndərdən əvvəl yaranmış qeyri-sabit vəziyyət bütün o investisiya qoymaq istəyən, müqavilə imza atmaq istəyən beynəlxalq şirkətləri qorxutmuşdu və onları inandırmaq lazım idi ki, Azərbaycanda siyasi sabitlik var və heç bir təhlükə yoxdur. Onlar sərbəst şəkildə öz investisiyalarını yerləşdirə bilərlər. Və 94-cü ildə qeyd etdiyiniz kimi 20 sentyabrda əsrin müqaviləsi imzalandı. Bu müqavilənin imzalanması Azərbaycana milyardlarla dollar sərmayə gətirdi. Bizdə əsrlər boyu neft istehsal olunmuşdur. Yəni, Azərbaycan sənaye üsulu ilə ilk dəfə neft istehsal edən ölkədir. Və Sovetlər ərzində, Sovetlərin tərkibində yaşadığımız dövrdə işlədilən texnologiyalar müasir tələblərə cavab vermirdi. Ona görə də yeni texnologiyaların neftin çıxartmasına ehtiyac yaranırdı. Yəni, neft sənayesinin yenidən qurulması gündəmə gəlmişdi.
bu neft sənayemizə xarici şirkətlər cəlb etməklə yerləşdirilən milyardlarla dollar sərmayə sayəsində Azərbaycanda neft sənayesi yenidən quruldu və bugünkü inkişaf etmiş Azərbaycan dövlətinin güclənməsi, inkişafı üçün iqtisadi əsaslar yaratdı. Məhz bu iqtisadi əsaslar üzərində Azərbaycan inkişaf etmişdir, inkişaf edir və gələcəkdə də böyük-böyük uğurlar imza atacaq. Azər müəllim, ümumilikdə Azərbaycanın iştirakı olmadan regionun inkişafını təsəvvür etmək mümkündür mü? Təbii ki, mümkün deyildir. Bugünkü Azərbaycanın tutduğu coğrafi mövqe və onun inkişaf səviyyəsi regionun ümumiyyətlə inkişafında xüsusi rol oynayır. Cənab Prezident qeyd etmişdi ki, inkişafın 3-cü mərhələsini yaşayırıq. Azərbaycan müstəqil ölkə olaraq inkişafın 3-cü mərhələsi. Bu, 2003-cü ildən bu günə qədər olan bir dövrdür. Bu illər ərzində Azərbaycanda iqtisadiyyat və yerinə yetirilən iqtisadi layihələr nəinki ölkə daxili, həm də beynəlxalq əhəmiyyətə, böyük beynəlxalq əhəmiyyətə malikdir. Çünki bugün Azərbaycanda elə layihələr yerinə yetirilmişdir ki, bundan region ölkələrdə böyük xeyir götürür. Birisinin adını çəkmək istəyirəm. Məsələn, neft kəmərlərinin, nəql etmə kəmərlərinin çəkilişi. Yəni, burada həm Azərbaycan nefti, Azərbaycan Gürcüstan vasitəsilə və Türkiyədə ərazisindən keçir və bu ölkələrdə müəyyən qədər bu kəmərlərin keçilməsindən xeyir götürür. Və yaxud da ki, beynəlxalq nəqliyyat dəhlizlərinin yaranması, şimal-canub nəqliyyat dəhlizi və yaxud da ki, qərb-şərq nəqliyyat dəhlizi. Bakı, Tbilisi, Ceyhan özü olsun, bütünü böyük bir... Bəli, hamısı böyük beynəlxalq əhəmiyyətli layihələrdir. Bu layihələr həm Azərbaycanın regionda rolunu artırır, həm Azərbaycan iqtisadiyyatına böyük gəlirlər gətirir, həm də ki, region ölkələrinin büdcələrində də müəyyən hiss olunan rol oynayır. Azər müəllim, 5 il bundan əvvəlki Azərbaycanla indiki Azərbaycanın nə fərqi var? 5 il bundan əvvəlki Azərbaycanla bugünkü Azərbaycan arasındakı fərqi hamımız görürük. Çünki Azərbaycan inkişafı təkcə illərin yox, güllərlə də müqayisə etmək olar. 5 il bundan əvvəl biz regionda nəqliyyat dəhlizlərinin həyata keçirilməsi və yaxud da ki, qeyri-neft sektorun inkişaf etdirilməsində belə uğurların əldə edilməsi haqqında ancaq planlar cızırdıq. Bugün isə artıq bunlar reallaşmağa doğru gedir. Yəni, İrandan keçməklə canım şimal nəqliyyat dəhlizi meydana gəlir. Bakıda dəniz limanı, ticari yük limanı tikilib istifadəyə verilmişdir. Bakı-Tbilisi-Qars dəmir yolu çəkilib qurtarmaq üzrədir. Bu dəmir yolu qurtarandan sonra Çindən gələn yüklər Avropaya məhz Azərbaycan üstündən keçəcəkdir. Və yaxud da ki, yeni enerji resurslarının ixrac xətləri çəkilir, kəmərləri çəkilir, TANAP-TAP layihələri icra olunur. Və demək olar ki, Azərbaycan hər günü gündən keçdikcə gücü artır, nüfuzu artır, beynəlxalq arenda dostların sayı artır və Azərbaycan nəinki region üçün, dünya üçün əhəmiyyətli bir ölkəyə çevrilir. Azər müəllim, Cənab Prezident Nazirlər Kabinetində keçirdiyi müşavirədə 2016-cı ili dünya ölkələrinin iqtisadiyyatı üçün ən ağır illərdən biri kimi qiymətləndirmişdi. Həqiqətən də dünya ölkələrində iqtisadiyyatlarında böyük mənfi hadisələr baş verdi, iqtisadi böhran və s. Azərbaycan isə sanki sığortalanmışdı. Biz həmin ağırlığı hiss etmədik. Millət olaraq, millətimizin üzərinə, belə deyək, millətimizin sosial həyatında belə problem yaşanmadı. Bunun əsası nədədir? Yəni, bu cür bizim iqtisadiyyatımızın davamlı olmağının səbəbi nədir? Ən birinci, Ulu Öndər tərəfindən müəyyənləşdirilmiş iqtisadi siyasi kurs oldu. Və bu kursun düzgün davam etdirilməsi 2003-cü ildən sonra və gələcəyə hesablanmış yeni bir kursun müəyyənləşdirilməsi.
Əsasında bu dayanır. Çünki 2008-ci ildə dünyada iqtisadi böhran əsasları yarandı. Dünya ölkələri iqtisadi böhran nəticəsində həm iqtisadiyyatlara düşdü, işsizlik problemləri yarandı və o vaxtı yazıda gəlirsə, cənab prezident yeni-yenə iqtisadiyyatın şaxələndirilməsi və qeyri-neft sektorun inkişafı haqqında proqramlar imzaladı. Məhz bu proqramların vaxtında müəyyənləşdirilməsi və icra olunması Azərbaycan iqtisadiyyatında neftdən asılılığın aradan qalxmasına zəmin yaratdı. Bu illər ərzində qeyd etmək istəyirəm ki, Azərbaycanda böyük iqtisadi layihələr icra olunmuşdur. Məsələn, birincisi kənd sərfatı sahəsində. Kənd sərfatı məhsulları istehsal edən fermerləri torpaq vergisindən başqa bütün vergilərdən azad edildi. Onlara becərilən hər hektara görə subsidiyalar verildi. Agroservislər yaradıldı. Və bugün isə yeni layihələr icra olunur, aqroparkların yaradılması. Yəni, biz görürük ki, kənd təsərrüfat Azərbaycan neftdən sonra ikinci yerdə duran bir sahədir iqtisadiyyatın və bu sahənin inkişaf etdirilməsi prioritet seçmişik. Cənab Prezident rəhbərliyi altında 9 ayın sosial iqtisadi yükümlərinə dair icrasında da, müşavirəsində də bu sahələrin inkişaf etdirilməsinin prioritet olduğunu, yəni Azərbaycan üçün ənənəvi sahələri, pambıqçılığın, baramalçılığın, tütünçülüyün, inkişaf etdirilməsi, fındıqçılığın inkişaf etdirilməsi prioritet sahələr elan elədi və bu ildə bu layihələrin, yəni pambıqçılığın əkilməsi, baramanın yetişdirilməsi sahələri start verilmişdir. Düşünürəm ki, 1-2-3 il keçəndən sonra bu sahələrin inkişafında böyük irəliləyişlər olacaqdır. Və yaxud da ki, bu böhranın bizim hiss etməməyimizin səbəbi o oldu ki, 2008-ci ildən Azərbaycanda şaxələndirilmiş iqtisadi siyasət yeridildi. Yəni, sənayenin inkişaf etdirilməsi, texniparkların yaradılması, sənaye zonaların yaradılması məsələsi ortaya qoydu cənab prezident. Yəni, bu texniparkların yaradılmasından müasir yeni 20-30 müəssisə bir yerdə formalaşdı. Məsələn, Sumqayıt Texnologiyalar Parkında. Sumqayıt əhalisinin işsizlik probleminin həll olunmasında bu texniparkın yaranması əhəmiyyətli dərəcədə rol oynadı. Və yaxud da ki, Neftçalada sənaye zonası, yəni sənaye məhəlləri yaradılır. Burada da bir 15-20 müasir müəssisə bir zonada formalaşacaq. Həm sahibkarların orada inkişaf etməsi üçün, yeni-yeni sahələrin yaranması üçün böyük əhəmiyyəti olacaqdır. Həm də ki, ölkədə işsizliyin aşağı düşməsinə gətirib çıxardacaqdır. Və yaxud da ki, Mingəçevirdə cənab prezidentin tapşırığından Mingəçevir trikotaj fabrikinin tikintisinə start verilibdir. Belə layihələr ölkə başçının tələbi odur ki, belə layihələr ölkəmizin hər bir regionunda inkişaf etsin və işsizlik problemi, iqtisadi problemlər kökündən həll olunsun. Yəni, bu böhranın bizdə o qədər də hiss olunmamasının səbəbi isə uzaq görən, düzgün, istiqamətlənmiş iqtisadi siyasətdir. Çox sağ olun, Nazir müəllim. Minnətdaram kifayət qədər əhatəli cavablar verdiyinizə görə. Əziz tamaşaçılar, bir daha xatırladıram ki, studiyamızın qonağı millət vəkili Azər Badamov idi. Salamat qalın.